bizi hərəkətə gətirən kiçik addımlardır. Kiçik addımlar ataraq hər zaman böyük çətinliklərlə üzləşirik. Üzləşdiyimiz hər bir çətinlik isə bizi böyük addımlar atmağa vadar edən bir işarədir. Fəridə Əzizova, Teykvando üzrə Azərbaycan millisinin üzvü. O bunu bacardı. İlk öncə məndə səhətimdə problemlərim oldu, ayaqlarımda qan dövranı ilə bağlı və həkim məsləhəti ilə valideynlərimə məsləhət gördü ki, reabilitasiya olaraq bir neçə ay ən azından idmanla məşğul olmalıdır ki, bu qan dövranı daha yaxşılaşsın və problemlər keçsin. Və o idmana başlayandan sonra o qədər həvəs yaranıb ki, onda idmanla nəinki sağlamlıq üçün, hətta peşəkar idmanla məşğul olmağı düşünüb. Və əlbəttə ki, bu mənim üçün çox böyük bir şans idi və çox şey utdum mən bundan, çox sevinirdim. Bildiyiniz kimi cəmiyyətdə kişilərin və qadınların bərabərliyi ilə problemlər yaranır və bunu ailələrdə də özünü büruzə verir. Çox vaxtı ailələrdə oğlan uşaqlarına daha çox sərbəstlik verilir, amma qız uşaqlarını isə məhdudlaşdırırlar. Mən deyərdim ki, ümumiyyətlə bütün idman növlərində qadınlara az təsadüf olunur. Mən deyərdim ki, bəlkə 5%, 10%, yəni hər 100 nəfər oğlan məşğul olursa 5 nəfər, ən çox halda 10 nəfər qız məşğul olar. Bəlkə lazım. Mən idmanla məşğul olduğum vaxtları bizim qohumlarımız və hətta qonşularımız da anama göstərdiyi psixoloji, yəni təzikdən hər dəfə anam deyirdi, sən qız uşağısan, artıq bəs idmanla məşğul oldun, sən sağaldın, bu yetər sənə. Hansı ki, uşağın evdə qız uşağının həvəsi var idmana, ya teyxvanda oyam deyim, ya nə bilim, üzgüsü, ya idmanı, fərqi yoxdur, hər hansısa bir idmana. Fikirləşməsinlər ki, qızdır, qıza lazım deyil idman. Yox, əslində elə qızı, birinci qıza lazımdır, çünki qadın sağlam olmalıdır, gələcəyin anasıdır, gələcəyin davamçısıdır. Bir neçə ildən sonra nəticələr göstərməyə başladım və ilk nəticələrimdən sonra artıq bütün bu problemlər cəmiyyətin mənə dediyi, o qonşuların mənə dediyi ki, qızı idmanla məşğul olma söhbətləri artıq sovrulurdu və artıq onların gözlərində, onların sözlərində görə bilirdim. Özüm də çox sevinirdim və mənim bu qədər əziyyətli yolumun düzgün olduğunu artıq başa düşürdüm. Fəridə Əzizova, Yeniyetmələrin Avropa üçüncüsü, Gənclərin Avropa birincisi, Böyüklərin Dünya üçüncüsü. Demək olar ki, Olimpiya oyunlarından başqa bütün medalları qazanmış idmançıdır. Mən hiss edirəm və başa düşürəm ki, hal-hazırda ölkəmizdə mənim yaşadığım çətinlikləri yaşayan xanımlar var. Mən onlara özümü tutub demək istəyirəm ki, qorxmayın. Əgər siz istəyirsinizsə, öz üzərinizdə daim çalışırsınızsa, siz bunu edə biləcəksiniz.